Gülzar İbrahimova, Dəniz Balası Tufan. Bir qoca balıqçı vardı. Onun koması dənizə elə yaxın idi ki, dənizdə fırtına qopanda komaya da su gəlib çıxırdı. Buna görə də balıqçı özünə hündür bir çarpayı düzəltmişdi ki, dənizdən su gələndə yatmış yerdə islanmasın. Balıqçı hər səhər balıq ovlayar, ovu bazarda satar, beləliklə ac qalmazdı. Bir səhər balıqçı gördü ki, bütün daxma su içərisindədir. Bildi ki, gecə yenə tufan olub. Daxmadan çıxanda gördü ki, yerdə yaş, bükülü bir şey var. Elə bildi ki, zibildir, dalğa gətirib. İstədi kənara atsın. Birdən fikir verdi ki, nədirsə tərpənir. Əlinə götürəndə gördü ki, bu körpə uşaqdır. Üzünü göyə tutub qışqırdı. Aman Allah! Bu körpənin təqsiri nədir ki, atılıb suyun içərisinə? Qocanın heç ağlına da gəlmədi ki, körpəni dənizə atıblar. Tufan onu böyük dalğalarında yelləyib, sonra sahilə gətirib. Körpə soyuqdan üşüyüb ağlamaq əvəzinə gülürdü. Baba buna məəttəl qaldı. Vay, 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 ilahi, bu nə qəribəlikdir belə. Tez körpənin yaş bələyini dəyişdi. Körpənin canı isinən kimi balıqçıya baxıb qığıldadı. Körpə tufandan sonra tapılmışdı deyə, baba onun adını Tufan qoydu. Balıqçı körpəyə çay verdi, onu əzizlədi. Can, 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 zavallı körpə, ilahi, görəsən atan, anan hardadır? Axı sən kimə pislik eləmisən? Yadda saxlayarsan yəqin həmin pis adamı, böyüyüb ondan qisas alarsan. Balıqçı nə danışırdı, körpə gülür, qığıldayırdı. Yaxşı, yaxşı, bəsti güldün. Çayını iç qutar görüm, sonra aparım səni, verim kənddə birinə saxlasın. Heh, mən artıq qocalmışam. Belə deyən kimi körpə ağlamağa başladı. Balıqçı zarafatla dedi. Yaxşı, yaxşı, səni heç kimə vermərəm, iç çayını. Körpə gülüb səsini kəsdi. Balıqçı yenə onu danışdırdı. Eh, balaca, qocalmışam. Bir də gördün, səni qucağıma alıb dum-dum elədim, dəydim yerə. Belə deyəndə, körpə elə güldü, elə güldü ki, qoca da ona qoşuldu. Ay, səni şeytan! Balıqçı istədi ki, çayını içib körpəni aparsın kəndə. Gördü ki, körpə yuxuya gedib. Getdi ona kənddən süd gətirsin. Baba qayıdana qədər körpə yatdı. Sonra isə südünü içib, baba ilə gülüb qığıldandı. Baba elə sevinirdi, elə sevinirdi ki. Səhər qoca körpənin gülüş səsinə oyandı. Quş kimi yerindən sıçrayıb, körpəyə süd isitdi. Südü ona içirdə-içirdə dedi. Hə, balaca, xəbərim var? Sən demə, sən sihirliymişsən. Hər səhər mən güclə ayağa qalxırdım. Amma indi, bugün səhər sənin səsini eşidən kimi yerimdən dik qalxdım. Körpə elə güldü, elə güldü ki, elə bir kimsə onu qıdıqlayırdı. Qoca könülsüz-könülsüz körpəni qucağına alıb kəndə apardı. Əhvalatı olduğu kimi mollaya danışıb dedi. Molla, bu uşaq çox nurlu uşaqdır. Onu elə adama ver ki, yaxşı baxsın.
Arxayın ged, baba. Əhvalatı kənd cəmaatına danışaram. Kim istəsə, uşağa sahib çıxar. Qoca tufanı qoyub gedəndə, körpə elə ağladı ki, balıqçının ürəyi parça-parça oldu. Tez uzaqlaşdı ki, onun səsini eşitməsin. Aradan iki gün keçmişdi ki, qoca bir də gördü, molla qucağında da körpə gəlir. Molla dedi, Eh, ay baba, sən gedəndən bu uşaq səsini kəsmək bilmir. Deyirəm, bəlkə sən bir çarə biləsən. Yazıq uşaq, bilsəydim heç onu sizə gətirməzdim. Deyib, qoca tufanı molladan alan kimi uşaq səsini kəsdi. Qocaya baxıb qığıldandı. Lap məətəl qaldılar. Tufan gələndən babanın sevinci yerə göyə sığmırdı. O daha əvvəlki kimi beli bükülmüş, güclə yeriyən qoca deyildi. Elə bil, cavanlaşmışdı. Bərəkəti də artmışdı. Tufan qayıqda olanda o çox qiymətli balıqlar tuturdu. Günlər keçir, tufan böyüyürdü. Bir gün o iməklədi, düz getdi girdi dənizə. Baba komadan çıxıb gördü ki, körpə belinə qədər suyun içərisinə girib, hay-küy saldı. Ay aman, tufan bala, ora necə getmisən? Dayan, çox uzağa getmə, geri qayıt! Vay qoca başım, axı niyə onu nəzarətsiz qoydum? Tufan gülü biraz da suyun dərininə getdi. O elə bilirdi ki, baba onunla oynayır. Baba isə dəhşət içərisində özünü çatdırıb, körpəni sudan çıxartdı. Dizi üstə quma oturdu. Tufanı yerə qoyub ona qışqırdı. Ay bala, hara gedirsən? Az qala boğulmuşdun. Baba yaman qorxdu. Sakitləşəndən sonra ayağa qalxıb dənizə yaxınlaşdı. Əl üzünü yudu. Qayıtmaq istəyəndə gördü ki, tufan yenə sudadır. Ay aman, sən necə dəcəlsən? Nə vaxt gəldin bura, hə? Nə vaxt? Baba deyinə-deyinə yenə tufanı dənizdən çıxartdı. Amma bu sirrə məətəl qaldı. 5 aylıq körpə əməlli başlı üzürdü. İllər keçdi, baba gördü ki, tufan yaxşı üzə bilir. Ona həmişə dənizə girməyə icazə verdi. Hər səhər baba oyanıb, tufanı dənizdən çağırardı. Tufan, bala, tez ol, çıx sudan gəl evə, çay içək, çörək yiyək. Yaxşı, baba, qoy biraz da üzüm, gəlirəm. Günlər keçdi. Tufan böyüyüb, 12 yaşında yaraşıqlı oğlan oldu. O özü balıq tutur, bazarda satır, özlərinə nə lazımdırsa alırdı. Qalan vaxtlarda isə dənizdə üzürdü. Onun ən çox xoşladığı bir əyləncə var idi. Şah gəmisi dənizə çıxanda onun həndəvərində üzür, musiqiyə qulaq asır, gəmidə rəqs eləyənlərə tamaşa eləyirdi. Belə günlərin birində şah gəmisində yenə şadyanalıq var idi. Gəmidən tufan yaşında bir qız boylanıb ona baxırdı. Oğlan özünü qıza göstərmək üçün suyun altına baş vurdu. Aradan bir xeyli vaxt keçdi. Tufan başını sudan çıxarıb baxanda gördü ki, gəmidəklərin hamısı ona baxır. Qız da ağlayır. Hətta şah da orada idi. Tufan utandığından suyun altına girib daha çıxmadı. Qız şahın qızı idi. Adı da Şahzadə idi. Şah gəmisi dənizdə olanda Şahzadə gəmidən boylanar, tufanla danışardı. Niyə sənin adın tufandı? Babam deyir ki, məni tufandan sonra dənizdən tapıb. Şahzadə güldü. Elə bildi oğlan zarafat eləyir. Sən suda yoxa çıxanda elə bildim boğuldun.
saray adamlarını köməyə çağırdım. Amma heç kəs soyuq suya baş vurmadı. Saraydakıların ürəkləri bərk olur. Qorxma, narahat olma, gözəl şahzadə. Mənə heç nə olmaz. Axı mən dənizdə böyümüşəm. Bir gün tufan suyun dibinə girib, oradan böyük bir mirvari tapıb, onu şahzadəyə hədiyyə elədi. Şahzadə mirvarini atasına göstərəndə, acgöz vəzir dedi. Şah sağ olsun, bu çox qiymətli mirvaridir. O balıq oğlanı gətirək saraya, hər gün bizə bu mirvaridən gətirsin. Yaxşı, əgər razılaşsa, gətirin gəlsin. Vəzir öz adamlarını babanın komasına göndərdi. Onlar gəlişlərinin məqsədini deyəndə, baba onlara belə cavab verdi. Başınıza dönüm, şahın o qədər varı, dövləti var. Yetimin birindən nə istəyir? Dənizin dibindən hər gün bir mirvarini bu zavallı uşaq axın hardan tapıb çıxarsın? Az danış qoca, razılaşmasaz, sizi zindana salacağıq. Mən balıq kimiyəm, axı dənizsiz qala bilmərəm, zindanda neyniyərəm? Deyə tufan dilləndi. Cavab vəzirə çatanda, vəzir adamlarına göstəriş verdi. Hər ikisi zirzəmiyə atılsın. Vəzir gizlincə baba ilə tufanı zirzəmiyə saldırdı. Neçə dəfə şah gəmisi dənizə çıxsa da, şahzadə tufanı görmədi. Dostundan lap nigaran qaldı. Gəmidə, soyuqda o qədər dayandı ki, axırı sətəlcəm oldu. Qızının kefsiz olduğunu görən şah soruşdu. Gözəl qızım, nə istəyirsən, hə? Ürəyin nə istəyir, de. Ata, mən istərdim, dənizdəki dostumu axtarıb tapsınlar. Bu sözləri cəllad eşitdi. Onun vəzirdən zəhləsi gedirdi. Elə ona görə də tez dedi. Şah sağ olsun, dəniz oğlan babası ilə zirzəmidədir. Necə? Deyə şah hirsləndi. Bəs niyə mənim bundan xəbərim yoxdur, vəzir? Şah sağ olsun, əmrə tabi olmadıqlarına görə onları zindana saldırmışam. Tez onu zindandan azad eləyib yanıma gətirin. Babanı azad elədilər. Tufanı da çimdirib qəşəng geyindirdilər, şahzadənin yanına gətirdilər. Qız onu görən kimi keyfi düzəldi. Amma anası tufanı görəndə huşunu itirib yerə yıxıldı. Onu ayıldan kimi tufanı bağrına basıb qışqırdı. İlahi, o mənim balamdır. Anadan olan kimi yoxa çıxmış balam. Hamı buna məhtəl qalsa da, vəzir hər şeyi başa düşdü. O, şahın oğlunu körpə ikən dənizə atmışdı ki, taxtac gələcəkdə özünə qalsın. Dalğalar isə körpəni sahilə çıxartmışdı. Ana ağlaya-ağlaya dedi. Şah sağ olsun, o bizim 12 il əvvəl yoxa çıxmış balamızdı. Körpə doğulan kimi onun qulağına tək sırğa taxmışdım. Həmin sırğanın tayını özümdə saxlamışam. Şah həyəcanla tufanı bağrına bastı. Şahzadə isə qardaşını sevinclə qucaqladı. Gözümüz aydın, balamız tapıldı. Nəzir demişdim, şah sağ olsun. Qoy hamıya şərbət paylansın. Vəzir belə deyib, getdi 3 gümüş piyalədə şərbət gətirdi. Şaha, özünə və tufana. Şah şərbəti içməmişdən xeyli danışıb oğluna öyüd nəsihət elədi. Hamının gözləri tufanda idi deyə, onun boğazı qurumuşdu. Şahın danışıb qutarmasını gözləyirdi ki, tez şərbətini içsin. Utandığından gümüş məcməyini yavaş-yavaş fırladırdı.
Şah sözünü qurtaran kimi şərbəti başına çəkdi. Tufan da şərbəti içdi. Elə vəzir də. Vəzir öz şərbətini içən kimi boğulmağa başladı. Və o başa düşdü ki, zəhərli şərbət özünə düşüb. Vəzir öz pisliyinin qurbanı oldu. Tufanı zəhərləmək istəyirdi, qurduğu tələyə özü düşdü. Tufan xoşbəxt oldu. O, babasını da saraya gətirdi. Üzməyi bacısına elə öyrətdi ki, qız nə vaxt istəsəydi, üzüb dənizin dibindən özünə mirvari gətirirdi. Onlar xoşbəxt yaşayan kimi də nağılımız qutardı. Nağıl qutaran kimi də elə bir sehirli yağış yağdı ki, bütün acgözlərin gözlərini yudu, bütün paxılların paxıllığını yuyub apardı. Ondan sonra insanlar daha çox sevinc içərisində yaşadılar. Və salam, şüt tamam.